Mən Qareyev Nihat, Bakı Mühəndisliyi Universiteti ilə Cənubi Koreyanın İnhu Universitetinin birgə yaratdığı ikili diplom proqramının informasiya texnologiyaları ixtisasının birinci kursunda təhsil alıram. Bu proqrama qəbul olmağım mənim gələcək karyeram üçün etdiyim ən yaxşı yatırımlardan biridir. Proqramı seçməyimin əsas səbəbi yay məktəbi və sonuncu ili Cənubi Koreyada təhsil alaraq sonda iki diplom alma şansım olmasıdır. Belə bir fürsəti əldən qaçıra bilməzdim. Xüsusi hazırlanmış kurikulum yüksək ixtisaslaşmış professor müəllim heyət tərəfindən tədris olunur. Tədris olunan ixtisaslar fənlər içərisində məndən çox maraq yaradan fən Koreya dilidir. Abituriyentlərə məsləhətim, mühəndislik sahəsi üzrə ixtisaslaşmaq və gələcəkdə xaricdə təhsil almaq istəyirsinizsə, BU İNHA İDP-ni seçərək bu məqsədinizə çata bilərsiniz.